Sahibkar mütaliə eləməlidir, dəyərli kitabları oxumalıdır. Amma siz demişsiniz. Və ya oxuyanlarla müzakirə eləməlidir. Və ya oxuyan biriləri ilə sual soruşmalı. Amma o təlimlər ki, sahibkar gedib o təlimləri alır, o istiqamətdə olmamalıdır ki, sən Elon Musk kimi qısa bir müddətdə böyük bir yol qət edəcəksən 100%. İşte problem odur. Belə bir şey yoxdur. Mən bir dənə sahibkara yaxın zamanda ona deyim ki, xahiş edirəm təlimlərə getmə. Getmə təlimlərə. Bəzi şirkətlərdə aylıq ciddi rəqəm oğurluğunu tutmuşam. Getmişəm, ikinci ayda tutmuşam. Çünki sistemsiz idarəetmə var. Sistemsiz idarəetmədə bunun qabağını kəsmə ehtimalın yoxdur yəni. Mümkün deyil. Mümkün deyil yəni. O yüzden sahibkarlar təlimlərə gedərək oyla mən belə falan filan bəzən o təlimlərdən yola çıxaraq işçilərini də yetərsiz görürlər. Onlarla yol yürüyə bilməyəcəyini düşünürlər. Bu çox doğru bir hərəkət deyil. Akademiya ona görə lazımdır ki, sahibkarlar özlərini də o işin içində qoysunlar. Devamlı öyrənmək, elimdə bunun adı learning organization'dır. Öyrənən şirkətlər hər zaman lazımdır. Var olan case'lər hər zaman anlatılmalıdır. Ortaq hərəkət hər zaman ortaya qoyulmalıdır ki, Ömür boyu təhsil. Şirkətdə ortaq ağıl var, hafıza var. Bunlar ortaq qərarlarla irəliləyə biləcək mexanizmalar. Bir də əgər sən ədalət mexanizmasını qoymamısansa, yəni ortaya daxili müştəri məmnuniyyətin yoxdursa, o çalışanın şirkətə bağlılığının olma ehtimalı da yoxdur.